Aprelin 21-də Azərbaycan Demokratiya və Rifah Hərəkatının həbsdə olan sədri Quba Dibadoğlunun qızı Jalə Bayramova atasının səhhətinin pisləşdiyini bildirib. Onun sözlərinə görə həbsxanaya məhkum edildiyi son 9 ayda atasının qan şəkəri düşmür və nəticədə ayaq dırnaqlarında qaralmalar var və sol ayağında bir barmağında dırnaq bütövlüklə ətdən ayrılmaq təhlükəsindədir. Həbsxana şəraitində o yaraya qulluq edə bilməz və əgər yara çirk verərsə, onun barmaq və ayaqlarını amputasiya edə bilərlər. Bundan əlavə, atamın əllərində xüsusilə ayaqlarında periferik sinirlərin zədələnməsi baş verib və hamısı yüksək şəkərin fəsadlarıdır. 10 gündən artıqdır ki, bu barədə Bakı İstintaq Təcridxanasının tibbi sanitar hissəsinə məlumat versək də, Ədliyyə Nazirliyinin həkimləri tərəfindən heç bir tədbir görülmür deyə o qeyd edib. Jalə Bayramova atasının səhhəti ilə bağlı təcili tədbirlər görülməsini tələb edir.